Həkimlərin səhv etmək ixtiyarı varmı sizcə? Yox, həkimlərin heç bir halda səhv eləmək ixtiyarı yoxdur. Ona görə ki, birinci, həkim eyni bir pasiyent qarşısında dayandıqda, kritik bir xüsusilə vəziyyətdə ağlında bir neçə diaqnoz olmalıdır. Bu diaqnozları beynində analiz edib doğru olan diaqnozu qoymalıdır həmin pasiyentə və mümkün olan müalicə üsullarını içərisindən ən doğrusunu seçməlidir. Sadəcə həkimlərin yanlış qəbul elədiyi qərar ondan ibarətdir ki, pasiyentə kifayət qədər vaxtı ayırmırıq, mən qarışıq. Yəni, pasiyentə ola biləcək ağırlaşmalar, mümkün olan görünməyəcək digər fəsadlar barəsində kifayət qədər hər tərəfli məlumat verməməyimizdir. Buna görə həkim heç vaxt səhv eləyə bilməz. Amma tibbdə də qəbul olunmuş bir qanunlar, qaydalar var ki, hər hansı bir xəstəlikdə ağırlaşmanın baş vermə ehtimalı neçə faizdir, ölüm faizi neçə faizdir və bu baş verərsə də ilk dəfə olmuş kimi görünməsin pasiyent yaxınlarına, mütləq öncədən bunlara məlumat verilməlidir.